Allah bizi niyə yaratdı? Niyə varıq? Yaxşı, sizcə Niyə bilmirik gəldik? daha təvazökar cavab deyil. Bilirik daha iddialı Xeyr, deyil. o burulğanda batmaqdır. Çıxış yolu tapmadığına görə. Baxın, bir dənə çox maraqlıdır. 1933-cü ildə yazılmış bir dənə Sonuncu Məsih adlı bir kitab var. Peter Vazel deyilən Norveçdə bir filosofdur. Onun yazdığı həmin kitabda belə bir məqamı qeyd edir ki, İnsan yeganə varlıqdır ki, öz ölümünü bilə-bilə bu dünyada yaşayır. Yəni bu insan üçün lənətdirmi, yoxsa bir lütfdürmü? O bunun bir lənət olduğunu deyir. Yəni bundan bir öləcəyini bilən insan yaşayır. Yaxşı, öləndən sonra nə olacaq? Bir boşluq. Yəni bilmirəm deməklə bu boşluqdan qurtulursanmı? Xeyr. Yaxşı, bilmirəm deməklə məsuliyyətdən qurtulursanmı? Yenə də xeyr. Məsələn, bu günlərə deyək ki, tipik bir misal verim. Yol hərəkəti qaydalarını pozduğun zaman, polis səni saxlatdığı zaman, mən bu qaydanı və yaxud da bu işarəni bilmirəm demək insanı məsuliyyətdən azad eləyirmi? Təbii ki, xeyr. Ona görə də bilməmək söhbəti məsuliyyətdən bizi qurtarmır. Bilməmək qaçışdır. Bilməmək iddiası tənbəllikdir bu mövzuda. Yoxsa insan hər şeyi bilə bilməz. Amma indi bir məsələ var ki, insan bildiyi zaman bildiyinə uyğun olaraq hərəkət etməli, buna uyğun olaraq da məsuliyyətli, cavabdehliyi anlayışı ilə davranmalıdır. O zaman məsələnin kökü daha fərqli yerlərə çıxır. Din bizə bunu göstərir. Burada təbii ki, bizim dini kontekstdə tam danışmırıq deyə, burada bilənlər və ya daha doğrusu bilmirəm deyənlərlə, bilmirəm deyə iddia edənlərlə bildiyini iddia edənlər arasında bir digər fərq də var axı. Əgər bilirəm deyirsənsə, obrazlı deyirəm. Vəssalam, söhbət bağlanıb. Yəni artıq hər şey bitdi. Biz qərar qəbul etdik, razılaşdıq, bilirik ki, nədir. Amma bilmirəm deyənlərin eyni zamanda həm də elmi olaraq axtarışda olduğunu və ümid etdiklərini ki, deməli, nə vaxtsa tapacaq. Bunu da nəzərə almaq lazımdır. Təbii ki, insan axtarışda olmalıdır, amma axtarışda olmayan bir insan, məsələn, bilmirəm demək bir qaçış olur. Niyə bu agnostizmə gətirir, çıxarır. Bilmirəm, Tanrı var ya yoxdur. Amma insan həmişə, məsələn, uşaqlıqdan etibarən bu dünyaya gələndə bu nədir, necə yarandı, yediyin meyvəni belə, ağacı belə, quşu belə sorğuluyursan. Amma bunun bilmirəm deməklə bir çıxış yolu olurmu? Və yaxud da özümüz müəyyən bir yaş həddinə gələndən sonra baxırıq nənəmiz yoxdur yanımızda, babamız yoxdur. Bir müddət keçir, dostumuz yoxdur. Bir müddət keçir, valideynimiz yoxdur. Bir müddət keçir, biz yox oluruq, doğmalarımız yox olur. Hara gedir? Bunlar sorğulanır. Məsələn, bu günlərim elm, deyə bilərik ki, bəli, biz bayaqlarım çox rahatlıqla rəqəmləri deyə bildik ki, bu qədər 10^120-dir, nə bilim, fizika qanunlarına görə budur, Mendelevin periodik cədvəlinə baxdığımız zaman 118 dənə maddədir, bu maddələrin deyək ki, 94 dənəsi təbii olaraq kainatda mövcud olandır, digərləri laboratoriya şəraitində əldə edilənlərdir. Ondan sonra, tamam, bu, yaxşı, niyə var? Nə üçün var? Bax, bu metafizik sualın cavabı artıq fəlsəfəyə gedir. Təbii ki, fəlsəfəyə gedir. Mən də onu deyirəm ki, yəni müşahidə oluna bilmir bu. Sizcə Tanrının varlığı özünün var kimi qəbul etsək, müşahidə oluna bilirmi, yoxsa bu sadəcə bir hələ ki ən azından fərziyyədirmi? Hələ ki bir fərziyyə ola bilməz bu məsələ. Niyə ola bilməz? Çünki bu günlərim adicə məsələn bu qələm kimindir desəm, deyəcəksiniz mənimdir. Adi bir qələmi yaradanda müşahidə eləyə bilirik. Adicə bir qələmin məsələn, yaxşı, müşahidə eləyə bilərsiniz. İnsan ana bətnində bu günlərin bilirsiniz ki, pandemiyadan hər birimiz yaşadıq. Pandemiya dövründə həmin o virusu nə qədər insan gördü? Amma laboratoriyada müşahidə eləyə bildik. Həkimlər müşahidə eləyə. Getdinizmi laboratoriyaya? Müşahidə elədinizmi? Biz o müşahidə eləyənlərə inanmaq məcburiyyətində özümüzü hiss elədik. Düzdürmü? Çünki bunun təzahürlərini görürdük. Yəni bu günlərim insan da heç nədən yarananda, məsələn bir uşağı olan ateistdən də soruşdum mən, artıq o özünü ateist yox, deist olaraq qəbul eləyirdi. Niyə? Çünki bir yaradanın olduğunu, çünki səndən olan bir insandan bir insan dünyaya gəlir. Ana və atadan, sperma və yumurtalıqdan gələn bir övlad dünyaya gəlir və o artıq göz açır, danışır. Yəni bu günlərin baxın, insanın gözü bizim görə biləcəyimiz yer qabiliyyəti balacadır. Bax, balaca göz bu boyda yerləri görə bilməz və yaxud da kainatı müşahidə eləyə bilməz. Bunu nə ilə izah edirsən? Fizika bunu optik qanunlarla izah eləyir. Amma bu qanunlar niyə var? Nə üçün yaradılıb? Niyə görürük? Bu artıq fizikanın müəyyənləşdirə biləcəyi bir məsələ deyil. Yəni ona görə burada din amili ortaya çıxır.